Salam dostlar, sabahınız xeyir, hər birinizi xoş gördük. Bilmirəm bu videoya sabah baxacaqsınız ya axşam, prosto yəni dedim çünki mən sabah gözüm açmışam. Səhər durdum yuxudan, dedim nə edeyim, dedim bəlkə vlog çəkeyim. Ona görə də bu günləri vlog çəkirəm. Hissədə vlog çəkirəm. Zadım. Korona bizim universitetə də təsir edir və universitetimiz əvvəl kimi deyil. Üniversitetə gəlmişəm, üniversitetə burada biraz videolar çəkəcəm. Yolda videolar çəkə bilmədim çünki yatmışdım, amma daha yatmayacağım. Bura bizim kitabxanamızdır. Kitabxanada adətən dərs salam, necəsiz? Kitabxanada adətən dərs oxuyuruq. Amma mən hal-hazırda dərs oxuya bilmirəm. Lalə Süleymanovanı görürsüz, bu mətləbi görürsüz. Hal-hazırda rüqiyyəti görürsüz, o indi videoda qoyacaq biləcəyiz hansı qızdır. Temmuzlarımızı sədələklərdən əldə edə bilərsiniz. Sabina, Zəhra, Tural. Sonra yuxarıda Rəşid, Natiq, Gövhər. Sabahın burada mənası var, bilmək istəyirsinizsə, savadlı bacarlığı hazırlığı bilməkdir. Hal-hazırda Kəran xanımı görürsün. Olub təklifə. Hə. Hiss edirəm. Çox sağ olun. Salam gənc nəsil. Hər birinizi xoş gördük. Mətərs, əllə görüşə bilməliyik. Sağ olun. Bir də universitetə. Bizim qrupdan İltəkinlə mən gəlmişik. Çox məsuliyyətli uşağıq. Cəhəm əlim, əgər bu videoya baxsanız bilin ki, yəni məşq eləməyə yeganə biz gəlmişik. İltəkin də buradadır. Birinci kursdan. Reklama gəlir. Hapsi, o şey, bulur verəcəm orada. Biz rəqsi məşq eləyəcəyik, sonra buradan çıxıb Flora'ya gələcəyik. Mən indi bura baxmalıyam, bura baxmalıyam. Nəsə, başım buraxın, hər şey zor. Burada bir dəfə sındırmışdım onu. O Fazilə deyəndə ki, şeydir, Fazil papağı da işləyir deyəndə. Qış vaxtı, qolun nəyə də sınır. Bir gözüm ki, gəlmişdim Floraya. Amma səni tapmadım Florada. Bilmirəm nə. Amma mənim acılarım var. Gələcəkdə yürəmicam, gələcəm. Söv, bugünlük konseptimiz də bu qədər, davam edirik. Deməli, sizi bir yerlə tanışmaq istəyirəm. Bir yeri burada heç kəs görmüyor, zəhmət olun, sağ olun. Hal-hazırda stolların üstündə, məsələn, mən həmişə bura gelmək istəmişəm, ona gələ bilməmişəm. Burada Xızıya gelmişdi, ya da gələ yaxşıyır. Buradakı. Sonra burada heç yox, bura elə bir... Burada daha sonuçlu, Xızdakı. Elə bir stolda var, bunu detaylı göstərmək istəyirəm. Bunları qoyaq qırağa. Özünüzlə şahmat daşları gətirib, burada şahmat oynaya bilərsiniz, zarafat eləmək, elə şey olmaq. İn. Kopyamdır. Bax. Kopyamdır. Bax. Bax. Şu. Şu bomba. Ən sevdiyim heykəl budur. Ən sevdiyim heykəl budur. Ən sevdiyim heykəl. O şey də o neçə yüz ildir yananlanmış. Əslində buradadır. Burası burada söndürürlər biraz. Burası Safura ilə İltəkin görürsünüz.
Flora müdüründən xahiş edirəm. Türkay bəy, onu işə götürün, nə olar. Gözə şeyi çəkdirəm. Ona görə istəyirsən. Zarafa deyil. Yollarda maşından pəncərəsi. Doğrudan, bilinir, sırazı hiss olunur. Necə saf ürəkli adamsan, nə qədər bunlar edir? Flora da işə başlayıram sabahdan. Məncə, aylıq üstümal səni qaniyə yiyir. Türkay bəy, məncə yaxşı fikirləşdir. 5 manat da versiniz ola. Yaxşı 5 manat el tekin. Tabi bazarlıqlısan biraz. 5 manat sən sərf edeyim. Hey babrat. Oluydu, oluydu. Artı mısınız? Şöv şöv, 7 manat, 7 manat. Yaxşı, 12'ye kaldırıq da oradan oynayalım. Baxın, baxın. Ayağa parıldadı. 15, şöv, maksimum. Yo, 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 aylık 15. Ayağa tutup bir şey babşım, kessin maaşından. 13 manata düştü. Hə? Hə. İlham gelsin. Videonun başlığı ilə sonra onu çəkir, atıcılıq kursunda çəkdiyimizi ilham gözləyir. Saxla da. Saxla bura. Və gördüyünüz kimi İlhamdan başqa hər kəs gəldi, hələ də İlham gəlməyib. Hələ arxa stollar da doldu. Onlar hamı gəlib. İskəndər, İlhama bax gələcək inşallah. 2 saatı gələn deyil. Çox net cavab verdi, 2 saatı gələn deyil. Salam, vlog çəkirəm, olarsan 2 dəqiqə gəlib edəcək. Yox. Yəni də qardaş bu qısa olur. Mənə. Yox, mənə. Sən niyə səsən? Vurdunsa. Ay, nəyə Cəmat gəlcək indi qışqırdı. 346 minutes later. Axırda İlham gəldi çıxdı və videonun davamını başlığından sonuna çəkə biləcəyik. Bəhmən də var, bu bizim filmlərdən tanımırsınız çünki arxa fonda olur həmişə. Seçici. Qurucu rəssam deyir. Rəssam. Mikrofonu taxaq. Rəkin zadım verək. Hə, demə verək başlıq. Saçım elə yaxşıdır. Gəl, bir dər düzgə baxın, gəl. Bezdirib özümə. Allah razı olsun. 2 gündən bir çağırır bu. 5-10 manatlıq xeyri yoxdur deyən adamın. Özünə də vermir. Çağırır. 2 manat çay pulunu da vermir. Zırdan durub gəlir bura. İndi şax da şeydə belə. Zeynep Tayyib'in oğuzu mən edirəm mən bunu. Abi başlayır. Əla. Gəl, əla, gəl. Odur. Tamam. Bəncə sən bacaracaqsan. İnşallah. 2 manatlıq çay verir mi? Zırdan gəlmişəm. Hazırda İlham və Bəhmən sağ olsunlar, dəstək olurlar mənə, kömək olurlar. Salam çəkəbəyim. Salam əleyküm. Bir çəkdiniz. Hə. Həyiniz. Bir çəkdiniz. Burada da tam oldu. Yox, rahat olsun, amma rahat keçirir, rahat olsun. Yani onu dərd edəm. Rəcanda olub da hər kəsin kart yoxdur. Onun gözündə kart yoxdur. Hatta dəyərsən nə inirsən? Dəyərsən nə inirsən? Azərbaycanlı təşkilat olunur. Türkiyə müəssisəsi. Ayşəli bakalım. Buna baxın, Ayşəli. Yəni görürsən nə qədər əziyyət çəkir. Necə oldu? Şəhər normaldır. Əslan. Buyurun, buyurun, keçin. Yoxsa sizin namı keçin. Keçmək yoxdur. Amma yenə. Yenə çəkdik, qutardıq, indi uşaqlarla düşmüşü şəhərə gəzməyə. Çox xoşbəxtlər, mənə elə gəlir ki, çox xoşbəxtlər idi. Əyləndik. Çox əyləndik, hədsiz. Bu vlogu da bilmirəm kim montaj edəcək, hava paylaşacaq, onu da bilmirəm. Hal-hazırda Targovun kisələrini gəzirik. Nəsə yiyirlər bu oraya da tavuk pilav. Geç o Maskantaq, maskantaq. 300 manat. 400 manat. Bir də yemişəm. Hə? Hər cərimə qazandıqca şey bal artır. O şey deyə bir level artırsan. Bura Targovdur. Tanımırsınızsa tanıyın. Buranı görməmişsiniz.
İndi gedirəm Ervinlə görüşməyə. Çəkdiyim videoları ona verəcəm, montajı bitirsin. Sonra videonu yayınlayacağam. İndi Ervin yəqin gözləməyəcəm. Mən deyir ki, bu yolla düpədir ki, indi Ervin axtarıram. Ervin orada yaşayır. Salam, salam. Ervin bəy sizsiniz, video montaj edin. Yox, əmi oğlum, mən burada dayanmışım. Mən Ervin lazım, sağ ol. Yaxşı, gəl. Gəl, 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 gəl. Və bura niyə girmişsin? Nə? Ervin burada qalsın. Belə dayanmış. Orada bizə necə? Bizim bura bağımızdır. Aha. Girirsən orada boş otluqlardır. Özün üçün gəzirsən, bir quru qaydırsan. Manqal, zat, hər şey vardır yəqin orada. Yox, heç nə yoxdur. Özündən gətirə bilsən. Özün yaradırsan sıfırdan hər şeyi. Hə, bildim. Yəni yeni həyatın başlanğıcıdır o parkın. Məsələn, qabaqda da bizim maşın deyil. Oyda. Porsche Panamera 911. Hansı da deyil, o deyil. O deyil. Özün necə səni? Sağ ol, yaxşı ol. Yenə çəksən vlog. Hə. Onda izləyicilərə salam. Əleyküm salam. İzləyicilərinə salam. Bu nədir? Bu birinci şeydir, videodur. Girişdir yoxsa? Yox, bu hara girişdir? Axşam deyir ki, qardaşım. Bu videonun sonlarıdır. Ervin gilə yenidən qonaq gəlirəm. Tak tak. Salam əzizlər. Salam Ervin. Vloguma xoş gəlmisiniz. Malikanəsi. Ev təqdimi. Bəli. Yeni ev turu. Yeni ev turu videosu çəkilir. Bəli. Güldü. Buna güldü belə. Baxın. Şey qızıl qırmızı güldür. Bilmirəm deyə, sən elə tanıdın. Ervinin kargolardı hal-hazırda gəlib. Burada qalıram özüm. Prosedə bir gün evi sizə göstərəcəyəm. Evin qolları. Tak tak. Salam, xoş gəlmisiniz. Bu sizə otaq turu. Şeydə də mən 3 dənə yerdə qarşılamışam sən bu gün. Elə də bəs. Ervinin eksklüziv kompüteri. Çəkmə, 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 çəkmə. Şey var, deyə Cem Yılmaz sərkər, çəkmə. Sonra qoya bilərəm. Qoy, hara sizdə? Orada açmağı yer var əsində. Amma ora qoyun da. Biz ondan alışırız. Ervinin softboxu. Özün cəlbisən bu. Nə özüm cəlbisən? Almışsan. Olur da, varlılar başqa cür. O boyda işıqlar bəli burada hal-hazırda. Abi bu işıqlar neyinsən? Həyəti işıqlandırmaq üçün. Həyəti, hə, şey bunlar. Biri evi işıqlandırmağa. Qonşularda falan da işıq yoxdur. Promo işıqları. Hə, promo, hə. Birbaşa. Bu sözlərinə istifadə eləməyin, birbaşa. Videonu da editlədik, bitirdik. Video hazırdır. Ervin, çox sağ ol, minnətdaram sənə. Bu da videonun sonu dostlar. Güzgü yoxdur çəkim özümü. Yəni, mən elə bilin ki, görürsünüz. Mən tamam, aşağıda sonra çəkim. Güzgü yoxdur, şeydir. Evin, bir iki güzgü var mı? Şeydir, bu da videonun sonu dostlar. Kanala abunə olun, videonu like eləməyi unutmayın. Sağ olun. Abunə olun da. Abunə olun. Sağ olun.